Afrika, Avropa və Asiyada donuzlar arasında yayılmış Afrika taunu xəstəliyi getdikcə əhatə dairəsini genişləndirir. Artıq xəstəlik Rusiyada, Ukraynada, Bulqarıstanda da yayılıb. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Xidmətlər Agentliyinin sədr müavini Bahadur Rızayev bildirib ki, hazırda ölkəmizdə epizodik vəziyyət sabitdir. Tərəfimizdə müvafiq tapşırıqlar verilmişdir. Donuzların qapalı şəraitə keçirilməsi və donuzların saxlanılan ərazisi kimyəvi üsullarla dezinfeksiya işləri aparılması. Qonşu ölkələrdə baş verən və qonşu ölkədən bizə keçə biləcək hər hansı bir nəqliyyat vasitələrinin dezinfeksiya işləri aparılır, həyata keçirilir. Bildiyiniz kimi yük daşıyan qatarlar, vaqonlarda və eyni zamanda sərhəd keçid məntəqələrinin müvafiq qurumlarının iştirakı ilə bu dezinfeksiya işləri həyata keçirilir.